Hörmətli namizədlər, hörmətli media mənsubları, bizim bu təşəbbüs hansısa bir namizədin yox, ümumilikdə hamımızın təşəbbüsüdür. Uzun müddət müzakirələr gedirdi ki, bu 2020-ci il fevralın 9-unda baş vermiş seski staxtakarlıqlarla bağlı yığışan bir yerə ümumi APAV-ı müzakirə edəyəm. Lazımlı istansiyalara müraciətlər hazırlayan, qarşıdan Konstitusiya Məhkəməsi gəlir, bilirsiniz ki, Mərkəzi Seçki Komissiyası demək olar ki, ədalətli araşdırmadan başqa hər şey elədi ki, tez bu seçkinin nəticələri dairə seçki komissiyaları kimi ört bastır eləyib Konstitusiya Məhkəməsinə göndərsin. Bunu da eləyir. Onun üçün də biz hamımız bir-birimizlə əlaqə yaradıb və toparlanmamız belə məsləhət oldu. Onun üçün də bu tədbir baş tutdu. Azərbaycan hakimiyyəti bunun adı növbədən kənar seçkilər qoydu. Amma mən deyərdim, bu növbədən kənar seçki cinayətləri oldu. Daha mütəşəkkil, daha xalqın gözü qarşısında, demokratik dünyanın qarşısında heç nədən çəkinməyərək açıq-açına seçki saxtakarlığına getdi. Bu məsələləri, nədən bunlara getdilər bu Azərbaycan hakimiyyəti, nə baş verdi? Ümumiyyətlə, niyə növbədən kənar seçkilərə gedirdilər? Niyə növbədən kənar seçkilər elan edib yenidən həmin deputatları, özün buraxmış deputatları yenidən parlamentə qaytarırlar? Burada nə idi məqsəd? Nə demək istəyirlər xalqa, beynəlxalq aləmə? Və bunları biz burada çözmək istəyirik. Və yəqin ki, bu tədbirdə də müxtəlif orqanlara bəyanatlarımız olacaq, müraciətlərimiz olacaq. Bunu ümumi müzakirədən sonra həll edəcəyik. Müzakirələrdən sonra. Onun üçün də xahiş edirəm. Bu məsələdə aktiv olan, öz fikirlərimizi çatdıran cəmiyyətə, yəqin ki, söz demək istəyənlər var burada. Onun üçün də xahiş edirəm. Çıxış etmək istəyənlər üçün mən ilk sözü Profesör Nazim Bəydəmirliyə verirəm. Sizin təcrübəniz, cəmiyyətdə tutduğunuz mövqeyi bizə imkan verir ki, ilk sözü sizinlə başlayaq. Təşəkkür edirəm dəvətə görə. Mən istəyərdim gənclər danışsınlar, sonra biz... Biz də gəncəyik, biz o qədər yaşlı deyilik. Ancaq təbii ki, iştirakınıza görə hər birinizə təşəkkür edirəm ki, istənilən siyasi proseslərdə iştirak çox vacibdir. Yəni, mən bunun tərəfindəyəm ki, yəni, hər bir vətəndaşımızın konstitusion hüququdur seçkilərdə iştirak edilsinlər və həmi cəmiyyətə bir mesaj vermək baxımından, həmi hakimiyyətin siyasətinə bir təsir etmək mexanizmi baxımından bunlar çox vacibdir və aktiv olan bizim gənc dostlarımıza, digər şəxslərə bir daha öz adımdan təşəkkür edirəm ki, bunlar həm seçicilərlə görüşən zaman onların həqiqi iqtisadi vəziyyətini, durumlarını öz gözləri ilə gördülər, hansını ki biz dəfələrlə danışırıq, deyirik. Azərbaycan varlı ölkə olmasına baxmayaraq onların vətəndaşları, yəni bizim vətəndaşlar çox ağır iqtisadi durumda yaşayırlar, yaşamaqda da davam edirlər. Bu görə seçkidə iştirak edilən o seçicilər baxımından onların 95%-i heç də nə deputat olmaq niyyətləri var, nə nazir olmaq niyyətləri var, nə prezident olmaq niyyətləri var. O insanların o 95% bizim vətəndaşlar hansı ki seçkiyə maraq göstərirlər, hər hansı bir forumlarda, digər yerlərdə iştirak edirlər. Onların maraqları öz ailələrinin normal dolanışını təmin etməkdir. Mən hesab edirəm ki, növbədən kənar seçki təyin edilən zaman özünü buraxanlar, yəni onun ifadəni biz dəfələrlə işlətmişdi. Yəni, əgər onların, belə deyək ki, bir mənəvi haqqı var idi onlar təzədən təkrar seçkidə iştirak edilsinlər. Bu, hər bir şəxsi özünə ünvanlanan, yəni, o adamın özünün qabiliyyətinə, dünya görüşünə ünvanlanan sualdır. Ancaq özünü buraxmışların yenidən parlamentə gətirilməsi, açığı deyim, mən bu hələ bu sirri çözə bilməmişəm özüm. Onu deyə bilərəm ki, bir nəfər də olsun belə Azərbaycan parlamentinin indiki deyək ki, 6-cı çağırışına doğrudan da xalqın səsindən gəlmiş, seçicilərin səsindən. Çünki mən hətta öz dairəmizdə, digər dairələrdə də əvvəllər seçkici fəallığını araşdırmış insanam. Buraya mən hesab edirəm ki, hökumət sadəcə bir asan seçki keçirdi. Seçkini çox asanlaşdırdı.
və xalqın əvəzindən səsini verdi. Çünki xalqımız biraz təmbəlləşib, hər şeyi buraxıb hökumətin üzərinə, o mənada hökumət də onların əvəzinə səs verdi. Bəxtiyar bəy, buyur. Buyur, tanışıq. Mənim mövqeyim parlamentə saxta seçkiyə etiraz deyil. Çünki parlament ümumiyyətlə mövcud deyil. Siz parlamentin mövcudluğu inanırsınız ümumiyyətlə. Yoxdur ölkədə parlament. Ölkədə bir konstitusiya var, 95 tarih konstitusiya. Yaxşı ya da pis var. Ya, əksik cəhətləri də var. Son rejim deyə bir rejim var. O da nəzərdə tutur ki, bu ölkə respublikadır. Respublika nə deməkdir? Xalqın hakimiyyətini təmsil edən qurum, şəhər, kimdirsə seçki ilə gəlir. İkincisi, ölkədə hakimiyyətlər bölgüsü. Əsas prinsiplərindən birisidir. Baxın, mən hüquqşünas olduğu üçün məsələ biraz daha həssas yanaşıram. Bəlkə siz o qədər həssas deyil, aramızın içində qədər hüquqşünas var. Avropa Şurasının web saytına girəndə 3 dənə şey. Democracy, Rule of Law, Human Rights. Oradakı Rule of Law, hüquqi dövlət əsaslı olan şeydir. Hüquqi dövlətin ayrılmaz hissələrindən birisi hakimiyyətlər bölgüsüdür. İnsan tarixinin 17-ci, 18-ci, 19-cu əsrdə verdiyi savaşlar hakimiyyətlər bölgüsünü gətirmək üçündür. Çünki bir insanın iradəsindən, qeyri-müəyyən iradəsindən siz xalqı xilas edib, bunu nisbətən xalqı təmsil edən, xalqın qarşısında hesabatlılıq sahib olan bir parlamentə verməyə nəzər tutmuşsunuz. Və bunun ilk misallarından birisi biz İngiltərədəki lordlar parlamentin aşağı kamerasını misal kimi gətirə bilirik. Bizim ölkəmizdə bu parlament yoxdur. Hamınız bunu apellyasiya məhkəmələrinin və ali məhkəmələrinin qərarlarında gördünüz. Müstəqil məhkəmə yoxdur. Ölkədə hakimiyyətlər birliyi rejimi var. Azərbaycan dövlət hüququna görə dövlətin üç atributu var. Torpaq, xalq, hakimiyyət. Azərbaycan torpağı da var, işğala məruz qalsa belə. Xalqı da var, hakimiyyət də var, yap indi ölkəni idarə edir. Ölkədə respublika yoxdur. Azərbaycan bir respublika deyil. Çünki bizdə seçki ilə formalaşan bir qanunverici orqan yoxdur. Azərbaycanda hakimiyyətlər bölgüsü yoxdur. Çünki bütün söz administrasiyadan gələn tapşırıqlardır. Ölkədə məhkəmə yoxdur. Mən də fikirləşirəm, bu ali məhkəmə necədir atdapım? Çünki bu məhkəmə deyil axı. Məhkəmə də hakim olur, hakim müstəqil olur. Hakim qanun və vicdandan görə qərar verir. Bizim heç birimiz bu proseslərdə o cür hakimlər görə bilmədik təbii ki. Və hər halda bir çoxunu şahidsiniz ki, hakimlər utana-utana səssiz şəkildə qərarlarını verirlər. Çünki bilirlər ki, qanunu pozaraq qərar verdiklərini görürlər. 2010-cu ildə də namizəd olmuşdum, 2015-ci ildə namizəd olmadım, 2020-də oldum və indiyə qədər, 2000-ci ildən indiyə qədər müşahidə elədiyim seçkilər arasında ən çox cəmiyyətdə narazılıqla qarşılanan seçkilərdən biri elə bu oldu. Və bizim ortaq dostlarla müzakirələrimizin nəticəsində belə qənaətə gəlmişik ki, bunun səbəblərindən biri də odur ki, hakimiyyət bu seçkiyə əvvəlki seçkilərdən fərqli olaraq islahat mesajı ilə getdi. Gənclərdə bir ümid yaratdı ki, biz parlamenti dəyişirik, yaşlı nəsildən xilas oluruq, parlament tamamilə yenilənməlidir, gənclərdən ibarət olmalıdır və s. və ilaxır. Və mənim şəxsən tanıdığım xeyli sayda namizəd var ki, hətta bəziləri xaricdə işlərini qoyub qayıtlar Azərbaycana, xaricdə ailələrini qoyub qayıtlar Azərbaycana ki, biz oradakı işi qoyuruq, gəlirik, vətənimiz əgər bizi tələb edirsə, dövlət rəhbəri əgər belə bir mesaj verirsə, biz ona inanırıq və gəlirik Azərbaycana, yaşlı nəsil, köhnə üsullarla seçilən insanlardan xilas oluruq və gəlirik öz dövlətimizə tövbə verməyə. Amma nəticədə nə gördük? Gördük ki, köhnə üsullarla günahlandırdığımız adamlar öz yerlərində olmadığı halda biz o köhnə üsulların daha biabırsı versiyalarını gördük. Yəni, əgər 2010-cu ildə biz 17 saylı yasamal seçki dairəsində səslərin saxtalaşdırılmasını görürdük, amma sübut edə bilmirdik. Çünki, yəni, belə deyək, o qədər peşəkar eləyirdilər ki, bunu. Biz bilirdik ki, burada saxtalaşdırılıb, amma bir çox məntəqələrdə sübut edə bilmirdik. 2020-ci ildə 29 saylı səbai seçki dairəsində səsləri elə şəkildə saxtalaşdırdılar ki, biz onlar gözümüzün qabağında, yəni o videoları sosial şəbəkələrdə də görmüşsünüz. Masanın üstünə tökürlər bülletinləri, yerə tökürlər, sonra altdan 100-200 bülletin əlavə edirlər hamının gözü qarşısında. Mən düşünürdüm ki, hakimiyyət gənclərdə yaratdığı bu ümidi öldürməyəcək və müəyyən insanlar var ki, hamıya aydındır ki, onları qurban vermək olmaz. Tutaq ki, Oqtay Əsədovu qurban verməzlər, Ziyafət Əsgərovu qurban verməzlər. Amma elə insanlar da var ki,
onları qurban verib özlərinə yaranmış bu ümidi və inamı qoruya bilərdilər. Seçki məcəlləsinin əlifbasını belə bilməyən bir rəqibim var idi mənim. Bizim hesablamalarımıza görə hansı məntəqələrdəki protokollar üst-üstə düşürdü, orada üçüncü yerə çıxmış bir şəxsi və cəmi 157 səs, 7 məntəqədən 157 səs toplamış bir insanı özlərinə yaraşdırdılar və millət vəkili kimi təsdiq etməyə hazırlaşırlar. Qafarov Abid, Qafarov Xəzər Seçki Dairəsindən deputatlığa bitərəf namizəd. Ümumiyyətlə, istərdim əvvəlcə girişdə ədalət haqqında danışaq. Hər bir məfhumun tərifi olduğu kimi ədalət məfhumunda tərifi var. Və tərifi təqribən belə səslənir. Hər şeyin öz yerində olmasına ədalət deyilir. Məsələn, Bəxtiyar bəyin öz dairəsindən ədalət odur ki, ən yüksək səs yığan kəs yer almalı idi Milli Məclisdə və yaxud parlamentdə. Və əgər bunun əvəzində ümumiyyətlə xalq tərəfindən seçilməmiş və heç bir səs almamış Nigar parlamentdə əyləşirsə, deməli, burada ədalətdən söhbət gedə bilməz. Və ədalətin müqabilində zülm deyilir. Yəni, bir yerdə ədalət varsa, orada zülm ola bilməz. Və bir yerdəki ədalət yoxdursa, orada zülm var. Və müəllimin də bayaq vurguladığı kimi, ümumiyyətlə, Parlament və Milli Məclis Azərbaycanda qanunvericilik hakimiyyətini təsbit edir. Yəni, bilinən budur ki, bəylər, Azərbaycanda qanunverici hakimiyyət zülmlə dolduruldu. Və ikinci hakimiyyət ki, həmin qanunların icra hakimiyyətidir, deməli, belə çıxır ki, zülümdən doğan zalim qanunların icrası ilə məşğul olacaq. Məhkəmələrin də vəziyyəti göz qabağında. Yəni, bu üç başlı zülüm hakimiyyətinin vəhdət təşkil elədiyi bir dövlətdə yaşayırıq.